Ağız boşluğu üçün məhlullar xərçəngə səbəb olur. Araşdırmaya görə mütəxəssislər bunlardan hər gün istifadənin xərçəngə səbəb ola biləcəyini bildirib. Belçikanın Antwerpen şəhərindəki Tropik Tip İnstitutunun tədqiqatçıları məşhur ağız yaxalayıcı vasitələri barədə xəbərdarlıq edib. Bu vasitələrin tərkibindəki spirtin kolorektal və özofagus xərçənginə səbəb ola biləcəyi qeyd edilib. Araşdırmanın müəlliflərindən biri olan professor Chris Kenyoni deyib ki, insanları sözü gedən ağız yaxalayıcı məhsullar istifadə etməməyə çağırırıq.